F variantına gəldik uşaqlar. Adjektiv və adverb bölməsi 11-ci sinif F variantındayıq. F variantına qədər izah eləmişdik. Siz də izləmişsiniz. Yəqin ki, sırayla gəlirsiniz. Sırayla izləməyinizi məsləhət görürəm sizə. Əgər izləyirsinizsə. Sırayla izləyin. Rastgele gəldisə, gedin əvvələ. Sırası ilə izləsəniz daha məsləhətlidir. Çünki arada şirarı qaçırmayasınız. Birinci sualdan başlayaq. Sual 1. Did the Jackson greet you as and ve as arasında uşaqlar adi dərəcə olacaq. Greet də fail olduğundan bura zərf. Zərfin adi dərəcəsi hardadır? Ya Y variantındadır, ya da B variantındadır. Okay. Davamında isə he greeted us. No, they greeted us. Yox, onlar bizi salamladılar. Dear Jacksonlar sizi salamladılar. Brownlar qədər salamladılar və ya qarşıladılar. Qarşıladılar Brownlar qədər isti. Yox, onlar bizi qarşıladılar. Daha az qarşıladılar. İkisindən B variantı. Okay. The most warmly ən isti deməkdir. Ən isti yox, daha isti. Ya da daha az isti. Çünki iki dənə var burada, müqayisə olunur. Jacksonlar ailəsi və Brownlar ailəsi. Burada üstünü dərəcəsinin yeri yoxdur. İkinci suala gəldi uşaqlar. İkinci suala gəldi. Okay. Baxaq, building sistemdə olduğuna görə D ilə yerini getdim. Çünki E və E artikalı sayıla bilən təklərin qabağında işləməlidir. Most-u da çıxıram, çünki burada üstünlük yoxdur. Most olsaydı üstünlük dərəcəsi qabağında olardı Z most. Less-dən sonra da sayılmayan gəlir. O zaman qaldı D variantı. C variantı. Okay, there were fewer buildings at the bottom of the little town. Demək, kiçik şəhərin aşağısında daha az binalar var idi. He runs fast. Doesn't he? O tez qaçır, elə deyilmi? Of all olanda uşaqlar üstünlük dərəcəsi olacaq. O da B variantı. İşte B variantını yapışdırdıq. Fastest. Fastest. Demək, he runs fast. Doesn't he? O tez qaçır, elə deyilmi? Yes, he does. Hə, qaçır. He runs fastest of all the children, school children of his age. O yaşıtlarının ən sürətli, yaşıtlarının arasında yaşıtlarından ən sürətli qaçır. Are you listening to the speaker? Burada zərf qoyacaq. Zərfin adi dərəcəsi o da B variantı. Çünki burada soruşur ki, sən danışanı dinləyirsənmi? Sən danışanı dinləyirsənmi? Hansı dərəcədə olacaq? Sən nə demir ki, sən Məmməddən daha çox daha diqqətli dinləyirsənmi? Ya da sən uşaqların içində ən diqqətli dinləyirsənmi? Bu adi dərəcə qoyacaq və zərf qoyacaq. O da B variantı olacaq. Are you listening to the speaker attentively? Sən danışana diqqətlə qulaq asırsan? 5-ci sual gəldi. Susan lived in the south. Zən vardı. Zənin müqayisə dərəcəsi qoyacaq o zaman. Bir dənə müqayisə dərəcəsi A variantındadır. More longer olmaz uşaqlar. Ya longer olar ya da more olardır. More long yox, longer olar. Müqayisə dedik. Most longer olmaz. O da qaldı A variantı. Unutmayın. A little-dən sonra üstə gələk müqayisə gələr uşaqlar. Yəni a little more difficult. Biraz daha çətin. A little longer. Biraz daha uzun. Getdik. 6-cı sual gələk. The one who loves me will have the largest part of my kingdom. Said the king to his daughters. Demək, kral qızlarına dedi. Bilmirik neçə dənə qız var. İki dənə qız olsa müqayisə qoyacaq. Üç və daha çox qız olsa üstünü qoyacaq. Amma burada bir cümlənin içində üstünlük dərəcəsi var. Demək, burada üstünlük dərəcəsi qoyacaq. Deyir ki, burada olacaq most. Amma nəyə görə most deyil? Çünki zərfin üstünlük dərəcəsini qoyuruq. Zərfin üstünlük dərəcəsində uşaqlar, üstünlük dərəcəsində zərfdə Z işlənmir. Sifətin üstünlük dərəcəsində Z işlənir. İndi gəlin B variantını yerinə qoyaq, tərcüməsini də eləyək. The one who loves me most will have the largest part of my kingdom. Say the king to his daughters. Demək, məni ən çox sevən, krallığımın ən böyük hissəsinə sahib olacaq. Kral qızlarına dedi. Orada demək, qızlarına ən böyük parçanı verəcək, ən çox sevənə. Bu King Lear. Deyəsən, bu əsərdəndir. Üç dənə qızı olur, deyir, ən çox sevdiyimə ən böyük krallığın hissəsini verəcəm və s. və ilə xər. Shakespeare-in əsəri olması lazımdır. 7-yə baxaq. Everybody at the party was colorfully dressed.
Baxın, dress sifət olduğundan sifətin qarşısında bir dənə daha sifət qoya bilməliyik. Zərf seçəcəyik. B variantı sifətdir, C variantı sifətdir. Maçdan sonra müqayisə dərəcəsi gəlir. Maç more careful olardı. The most careful zərfin önündə Z olmaz. Getdik 8-ci suala gəldik. 8-ci suala gəlir. Bax, which of the words are adjective? Hansı sözlər sifətdirlər? Hansı sözlər sifətdirlər? İndi baxaq. Magnificent, möhtəşəm, incredible, inanılmaz, luck, uğur, forever, həmişəlik, daimi, solid, bərk. Yəni bu 8-ci sualda oldu 1, 2 və 5 olur sifət, 3 isimdir, 4 isə zərfdir. Okay, 1, 2, 5 deyək buna. 9-cu sual isə sizə soruşaq. 10-cu sual soruşsaq, yox, 10-cu sual bir daha uzun tiplidir. 9-cu sizə soruşacağım. Which of the given words are adverbs? Sözlərdən hansı zərfdir? Zərfləri yazırsınız. Çəkinmirsiniz. İkinizi bildirin suallara mütləq. Sualı bizə verdinizsə, marvelous already exciting beforehand alone. 5 dənə sözdən 3 dənə zərfi seçəcəksiniz, belə deyək. Bu da sizin üçün ipucu olsun. Getdik 10-cu suala gələk. The child has high temperature. Uşağın yüksək temperaturu var. 1-ə, 2-ə. The meadow behind our house is large. Meadow, çəmənlik, bizim evin arxasındakı çəmənlik otluq genişdir. Don't treat children. Burada isə zərf lazımdır. Baxın, uşaqlar. Birinciyə sifət qoyduq çünki ismin qabağında. İkinciyə yenə sifət qoyduq çünki. To be fair-dən sonra gəldi. Üçüncü isə zərf qoyduq çünki. Deyir, rəftar eləmə uşaqlarla badly. Pis. Uşaqlarla pis rəftar eləmə. 1B, 2D, 3A şəklində oldu uşaqlar. Yenə 9 dənə sual sizə izah elədim. 1 dənə sual sizə verdim. Birincidən başlayıq izah elədik. 9-cu sual sizə vermişdim. Və belə F variantını da qutardıq. İzləyirsiniz, like eləməyi unutmuşsunuz və mütləq paylaşın. Fikrinizi də bildirməyi unutmayın. Sağ olun.